Gəncədə avto xuliqanlığı edən sürücülər saxlanılıb. Akif Məmmədov və Fərəc Əmirov idarə etdikləri avtomobil ilə qarlı hava şəraitində yol hərəkəti qaydalarını kobud şəkildə pozaraq təhlükəli manevlər ediblər. Görüntüləri də çəkərək sosial şəbəkələrdə paylaşıblar. Dövlət Yol Polisi şöbəsi əməkdaşları onların əməlləri barəsində protokol tərtib edilərək baxılması üçün məhkəməyə göndəriblər. Məhkəmənin qərarı ilə 15 sutka inzibati qaydada həbs edilib. Bundan əlavə qanunla qadağan edilən səs siqnalı ondan istifadə edən Niva avtomobilinin sürücüsü barədə də qanuna uyğun tədbirlər görülüb.